Salam kanalımızın aziz izleyicileri, değerli müəllimler. Bugün ben Emil Əlizadə sizinle söz verdiğimiz formada sistemli riyaziyyat derslerinin davamına bakacağım. Dediğimiz dersler müəllim ol tədris mərkəzinə məxsusdur ve tam formada ödənişsiz tədris olunacak. Bu derslerimizin məqsədi siz MİQ ve sertifikasiya imtihanına gidip iştirak edəndə istediğiniz yüksek nəticəni elde edebilirsiniz. Eğer derslerimizden sona kadar faydalanmak istəyirsinizsə ve dersler sizin için faydalı hesab edirsinizsə, elə indi video devam ederken kanalımıza abunə olursunuz ve bu videoları öz ətrafınızda olan müəllim yoldaşlarınızdan, müəllim həmkarlarınızdan da paylaşırsınız ki, ödənişsiz derslerimizden onlar da faydalansın. Başlayırıq bugünkü dərsimizə. Bundan dərsə başlamazdan əvvəl əlaqə nömrəmizdə qeyd edim. Həm ödənişli, həm ödənişsiz dərslərimizdən də faydalanmaq üçün burada yazılmış 070 611 3303 nömrəsi ilə əlaqə saxlayaraq bizim istər MİQ, istər sertifikasiya imtahanı üzrə qruplarımızdan məlumat əldə edə bilərsiniz. Başlayırıq bugünkü mövzumuza. Bugünkü mövzumuzun adı yuvarlaqlaşdırma olacaq. Yuvarlaqlaşdırma haqqında danışacağım. Hər il demək olar ki, MİQ imtahanına düşen sual tiplərindən biri də yuvarlaqlaşdırmadır. Baxaq görək bu yuvarlaqlaşdırma dediyimiz ifadə nədir? Yuvarlaqlaşdırma deyəndə biz sıfırlaşdırmanı başa düşürük. Yəni misal bizdən müxtəlif versiyalar soruşa bilər. Və indən müəyyən qədər məlumat verəcəm, sonra testlər üzərindən izah eləyəcəm. Bizə bəzi ədəd verəcək, deyəcək bunu onluqlara qədər yuvarlaqlaşdır. Bəzən deyəcək bunu yüzlüklərə qədər yuvarlaqlaşdır, yaxud minliklərə qədər yuvarlaqlaşdır. Müxtəlif ifadələrdən istifadə eləyəcək. Baxaq, indi özümdən bir dənə ədəd yazıram. Tutalım bax belə bir şey. Deyir ki, bu ədədi yüzlüklərə qədər yuvarlaqlaşdır. Yüzlüklərə qədər yuvarlaqlaşdır. Bak, biz nə edəcəyik? Bu zaman bunun yüzlük mərtəbəsini tapırıq. Bak, yazıram. Təklik, onluq, yüzlük və minlik. Bak, belə bir ifadə verdim. 1658 ədədim. Deyir, bunu yüzlüklərə qədər yuvarlaqlaşdır. Yüzlük mərtəbəni tapırsınız və aşağısından bir xətt çəkirsiniz. Yüzlük mərtəbə budur, 6. Bunun sağında dayanan qiymətə baxırsınız. Yəni, bak, yüzlük mərtəbə, hansı mərtəbə deyirsə, onun sağındakına baxırsınız. Sağdakı qiymət 5 və 5-dən yuxarıdırsa, yəni 6, 7, 8 və 9-dursa, 5 və 5-dən yuxarıdırsa, bu zaman bu ədəd özü bir vahid artır. Yəni, bak, 6 kimi gördüyünüz ədəd olur 7. Yanındakılara isə sıfırlar yazırıq. Sıfırlar. Öndəki ilə işiniz yoxdur. Öndəki olur 1. Yəni, bak, 1658 ədədin deyirsə ki, yuvarlaqlaşdır yüzlüklərə qədər. Neyə edəcəksiniz? Yüzlük mərtəbənin aşağısına xətt çəkirsiniz və sağındakı qiymətə baxasınız. Sağında nədir o? Məndə 5. Və burada qeyd elədim. Əgər 5, 6, 7, 8 və 9 dayanırsa, 5 və 5-dən böyük qiymətlər deyək, dayanırsa, həmin rəqəmimiz bir vahid artır. 6 idi olur 7 və 7-də qalanlara 0 yazırıq. İndi gəlin başqa bir ifadəyə baxaq. Təzədən bir dənə də qiymət yazıram. Tutalım deyirəm. Bu ədədi deyir yüzlüklərə qədər, bak yüzlük dedim, yüzlüklərə qədər yuvarlaqlaşdır. Saydız, təklik, onluq və yüzlük. Yüzlük deyirsə, yüzlük mərtəbənin aşağısına xətt çəkdiniz. Sağında dayanan qiymətə baxırsınız. Sağda nə durub? Sağda 3 dayanıb. Mən bayaq dedim ki, 5, 6, 7, 8 və 9 olarsa belə eləyin. Bu 5-dir. Bəs 5-dən savayı qiymətlər olsa, 5-dən kiçik qiymətlər olsa, bu zaman nə edəcəyik? Ədəd özü dəyişmir, 5-dən kiçik qiymət olarsa. Yəni, bak, sağdakı nə deyib? 5-dən kiçikdir. Deməli, bak, bu 8 dəyişmir, yerdə qalanlara 0 yazırsınız. Olur 17800. Yuvarlaqlaşdırma anlayışımız bundan ibarətdir. Hansı mərtəbə deyirsə, onun sağındakına baxırıq. Sağdakı 5 və 5-dən böyük qiymətdirsə, ədədi bir vaxt böyüdürük. Qalanına 0 yazırıq. Yox, 5-dən kiçikdirsə bu zaman həmin sağındakılara 0-ları yazırsınız. Bax, görürsünüz, sağına 0 yazdım, ədəd dolduğu kimi qalır. Gəlin, indi bir dənə ifadəyə baxaq, təzə bir ifadə yazaq. Məsələn, deyirəm. Bax, belə bir ədəd verib, 534768 deyir, minliklərə qədər yuvarlaqlaşdır. Gəlin, minliklərə qədər yuvarlaqlaşdıraq. Təklik, onluq, yüzlük və minlik. Minliklərə qədər yuvarlaqlaşdır deyir. Bak, minlik mərtəbənin aşağısına xətt çəkirəm. Onun özünə yox, sağındakına baxıram. Sağda nə durub? 7. Yəni, 5-dən böyük qiymət. 5-dən böyük olanda dedik. Bak, bu ədəd özü bir vahid artır. 4 idi. Bir vahid artır olur 5.
Sağındakının hamısına sıfırlar yazırsınız. Sağındakı. Ön sitesi değişmir de, yani öne bunu yazarsınız. 535 min. Cevabımız oldu böyle. 534.768 deseydi ki, minliklere kadar yuvarlaklaştır. Artık kaydanı bildik. Şimdi devam edelim. Bunu testler üzerinden izahı kesmezden ama bir de kısa bir qeyd deyim. Bak burada, ele burada yazar. En yaxşısı bak buradadır. Mövzumuzun adı da burada olan vaxtı yazar. Bizim için yuvarlaklaştırırken en büyük ve en kiçik ədədi tapmak istiyor. Bəzən deyir ki, yuvarlaklaştıranda en büyük ədədi tap, yaxud onluqlara kadar, yaxud minliklere kadar. İndi bak sizin için bir kısa qayda deyəcəm. Bu qaydanı mütləq yadda saxlayın, bütün testler için keçərli olacak. Əgər onluqlara kadar yuvarlaklaştırma, bak onluqlar var, onluqlara kadar var, yüzlüklere kadar var, yüzlüklere kadar, minliklere kadar, 10 minlik yazdım. Tamamı geçmirəm. Artık indi deyəcəyim qaydanı bilsəz, bundan sonraki hamısını tapa bilərsiniz. Bir yuvarlaqlaşdıranda, bak buraya yazıram, ən böyük qiymət. Bir də var, ən kiçik qiymət. Bunu da elə üzərinə yazaq, ən kiçik qiymət. Onluqlara qədər yuvarlaqlaşdıranda bir ən böyük qiymət istəyə bilər bizdən, bir də ən kiçik qiymət istəyə bilər. Eyni qaydası yüzlüklər üçün keçərlidir. Eyni qayda minliklər üçün, 10 minliklər üçün keçərlidir. Bir də burada. Bakın, qaydanı izah edəcəm, başa düşəsiniz. Bak, əgər deyirsə ki, onluqlara qədər yuvarlaqlaşdıranda, məsələn deyirəm, 60 edən ən böyük ədəd tap. Onluqlar sözü varsa, ən böyük ədəd deyirsə, verilənin üstünə 4 gəlirsiniz. Verilənin üzərinə 4 gəlirsiniz. Ən kiçik deyirsə, verilənindən 5 çıxırsınız. 5 çıxasız. Bak, bu ne demektir? Kənarda burada böyle bir şey yazıram. Deyirəm ki, onluqlara kadar yuvarlaqlaşdıranda 70 edən... O yazdığımız getdi. Ha, burada artık biraz texniki bir problem oldu ama gəlin təzdən tez yazaq. Onluq, yüzlük, texnologiya həmişə bir kömək olmur. Onluq, yüzlük, minlik, minlik, 10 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 minlik,
yazdığımız her şey silinir. Buraya yazıram en büyük kıymet, buraya yazıram en küçük kıymet. İndi onluklara kadar dedik ki, en büyük isteyende üzerine 4 gelirik, en küçük isteyende 5 çıxırıq. Misal bizden böyle bir şey istiyor. Onluklara kadar yuvarlaklaştığında 50'den, yani 50'den en büyük ədədi tap. En büyük deyirse, bak burada en büyüğünün de üzerine 4 gelerek tapılır, olur 54. En küçük deyirse 5 çıxırsız, olur 45. En büyük ədəd deyirsə 4 gəlirsiz, en küçük ədəd deyirsə 5 çıxırsız. Yüzlüklərdə nə olur? Bak bir dənə bu 5 ilə 4-ü yadda saxlayın. İndi davam edəcəm. En büyük deyəndə yüzlük 49 edəsiniz. Bak bu 4 ilə 5-i yadda saxlayın. En büyük deyirsə yüzlüklərə qədər mərtəbədə en büyük deyirsə 4-dən sonra en büyük ədəd hansıdır 4-dən rəqəm kimi 9. Yazırsınız 49. Minlik desəydi 4 9 9. Yəni, indən sonra ancaq 9 əlavə eləyəcəksiniz. 10 minlik desəydi, 4999. Bu qaydada gedirsiniz. Ən kiçik desəydi, bax, ən kiçik rəqəm hansıdır? 0. 5-dən sonra 0-ları düzürsünüz. Yüzlük deyirsə, çıxırıq 50. Minlik deyirsə, çıxırıq 500. 10 minlik deyirsə, çıxırıq 5000. Bax, bu qaydada davam edirik. İndi bu nə deməkdir? Özümdən bir misal deyirəm. Deyirəm, yüzlüklərə qədər yuvarlaqlaşdıranda, 700 edən ən böyük ədəddən ən kiçiyi. Bak, 700 edən deyir. Düzdür, 700. Ən böyük dediyimə görə, 700-ün üstünə 49 gəlirəm, olur 749. Ən kiçiyi deyirəm, isə 50 çıxıram. 700-dən 50 çıxanda edir 650. Yaxud minliklərə qədər yuvarlaqlaşdıranda, məsələn deyirəm, 18.000 edən ədədi tap. Ən böyüğünün ən kiçiyi. Minliklərə qədər yuvarlaqlaşdıranda 18.000 edən ən böyük ədəd.
Ən böyük deyirsiniz üzərinə 499 gəlirsiniz, ən kiçik deyəndə 500 çıxırsınız. Yəni bu qaydadır, bunu mütləq yadda saxlayın. İndən sonra məsələn 100 minlik desəydin, neyəcəkdiniz? 4, 9, 9, 9 və 9. Ən kiçik desəydin, çıxırdınız 5, 0, 0, 0, 0. Yəni artıq bu bir dənə sıfırımız var. Yəni bu qaydanı artıq biz bildik, inanıram ki, bunu başa düşə bilirik. İndi keçirəm testlər üzərindən həll etməyə. Və gəlin testlər üzərindən həll edək. Yüzlüyə qədər yuvarlaqlaşdırdıqda 3400 edən, yüzlüyə qədər, bax, yüzlüyə qədər yuvarlaqlaşdırdıqda 3400 edən ən kiçik və ən böyük ədədi tap. 3400-dürsə, yüzlük mərtəbə istənilir. Ən böyüyü tapanda yüzlükdə nə idi? 49 gəlirdik. Burada isə 50 çıxırdıq. Deməli, yüzlüyə qədər yuvarlaqlaşdırdıq. 3400 edən ən böyük ədədimiz və ən kiçik ədədimiz. Ən kiçik ədədimiz 3350-dir. Çünki 3400-dən 50 çıxdım. 3350 elədi. Ən böyüyü isə 3449 elədi. So, artıq ilk sualımız həll oldu. İndi keçirik növbəti ikinci suala. Bunu biraz böyüdək. Baxaq növbəti suala. Minliklərə qədər yuvarlaqlaşdırdıqda 18 min edən, minlik dedi artıq. Bax, yazıram bura, tez 18 mini yazaq. Hansı mərtəbə istənilir? Minlik mərtəbə istənilir. Minlik. Minlik olanda üstə qədər 499 çıx 500-dür. İfadəmiz buydu. Yəni, videonu əvvəlində qeyd eləmişəm, onu mütləq yadda saxlayın. 500 çıxanda 17500 edir. Üzərinə 499 gələndə 18499 eləyəcək. Ən kiçik ədəd 17500, ən böyük ədəd 18499. Artıq bu da bizim üçün aydındır. İndi nə qədər doğru formada anladığımızı ispat etmək üçün bu üçüncü sualı sizə hal-hazırda ev testi kimi verirəm. Yəni indi elə videoya baxarkən cavabı tapıb videonun aşağısında qeyd edin və baxın görün. Siz də digər müəllim həmkarlarınızın aldığı cavabı almışsınız, yoxsa yox. Yəni, hamı eyni cavabı almışsa, deməli, doğru cavab tapma ehtimalınız daha çoxdur. Öz səhvinizi oradan tapa bilərsiniz. Yox, hamının eyni cavabı alacaqsınızsa, çox güman ki, doğru cavab tapmışsınız, yox, fərqli bir cavab almışsınız, öz səhvinizi tapa bilərsiniz. Onluğa qədər yuvarlaqlaşdırdıqda 3620-dən ən kiçik və ən böyük ədədi tap. Keçirik növbəti hissəyə. Deyir, yüzlüyə qədər yuvarlaqlaşdırdıqda 3400-dən ən böyük ədədlə ən kiçik ədədin fərqi neçədir? Bu testi mütləq yadda saxlayın, indi buna aid qızıl qayda deyəcəm. Əvvəlcə qaydamızı yazaq. 3400-dən yüzlüyə qədər deyir, axı yüzlükdən olurdu. Üzərinə 49 gəlirdik və 50 çıxırdıq. Ən kiçiyi tapırdıq, olurdu 3350. Ən çoxu tapırdıq 3449. Bax, tapa bildim. Ən kiçik ədədim 3350-dir, ən böyük ədədim 3449-dur. İndi bunların fərqi sizlərindir. Yəni, burada yazaq. 3449 çıxılsın 3350. Burada 9-dan 0 çıxdı 9. Buna 14-dən 5 çıxdı 9, 0, 0. Yəni, bu sıfırları saymayaq, cavabı oldu 99. Cavabımız olacaq 99. Yüzlüyə qədər yuvarlaqlaşdırdıqda 3400-dən ən böyük ədədindən ən kiçik ədədin fərqi neçədir deyir, cavabımız olur 99. Hə, indi nə deyəcəm sizə? İndi sizin üçün qızıl bir qayda deyirəm, çox qısa bir qaydadır. Bunu yadda saxladınız, bu tip sualların hamısı getdi. Əgər fərq sözü istənilirsə, ən böyük, amma bunu mütləq yadda saxlayın, çaşdırmayın. Bunu qeyd edirəm. Ən böyüklə, ən kiçik ədədin fərqi. Fərqi deyilirsə, ən böyük ədədən ən kiçik ədədin fərqi. Həmin mərtəbəyə baxın, görün neçəyə qədər yuvarlaqlaşdırır? Yüzlüyə qədər. Deməli, onların fərqi 141-dir. 141, yəni 99-dur. Desəkdir, minliyə qədər yuvarlaqlaşdıranda filan ədədənin ən böyüklə, ən kiçik, minlik deyirsə, mindən bir çıxırsınız. 1000 çıx 1, elədir, 999. Mən bayaq cavabını almışdım, 99. Yüzlüyə qədər həqiqətən də bu düsturla tapa bilərəm. Yəni, sizə MİQ imtihanında ən qısa qaydalar lazımdır ki, imtihanında vaxt qazana biləsiniz və sualları doğru cavablayasınız. Bu da həmin qayda. Sadəcə, ən böyüyün də tapılmasını, ən kiçiyin də tapılmasını sizə öyrətdim. Əgər bu qayda yaddan çıxsa, elə eləyərsiniz. Amma inanıram ki, bu yaddan çıxmaz və çıxmamalıdır. Onluqlara qədər deyirsə, 10 çıx 1. Devam edək növbəti suala.
Baxırıq, minliklərə qədər yuvarlaqlaşdırdıqda 17 min edən ən böyük ədədlə ən kiçik ədədin cəmi neçədir? Artıq cəm dedi. Va deməyin ha 1000 deyirsə 1001999. Xeyr, burada cəm istəyir. Ən böyük ədədlə ən kiçikdir. Bayaqki fərqə aid idi, indi isə cəmə aid deyirəm. Bunun da qızıl qaydası var. Buna da diqqətlə qulaq asırıq. Burada ən böyüyü tapırdıqsa 499, ən kiçiyi tapırdıqsa 500 çıxırdı. Bu eləyirdi 17.499, bu isə eləyir 16.500. Oldu belə. İndi bizdən istənilən budur ki, bunların ən böyüyünlə ən kiçik ədədinin cəmin tapaq. Cəmiyyətiz 17.499 ilə 16.500-ü toplayaq. 9, 9, 9, 3, 33.999. Bak, indi bunun qızıl qaydası deyəcəm. Əvvəlcə cavabı yadda saxlayaq. Ən böyüklə, ən kiçiyin cəmindən gedirdi söhbət. Ən böyüyü tapdım ki, ən böyük 499 üzərinə gəldi. Olur 17.499. Ən kiçiyi də tapdım ki, 16.500. Bəs bunların cəmi nədir? 17.499 ilə 16.500-ü topladıq, elədi 33.999. İndi bunun qızıl bir qaydası, təbii ki də bunun da qızıl qaydası var. Hansı mərtəbə deməsindən asılı olmayaraq, yəni minliklərə qədər mi yuvarlaqlaşdır, onluqlara qədər mi, yüzlüklərə qədər mi, fərqi yoxdur. Hansı deyir desin, verilən ədədi 17.000 verməyib, 2-yə vurub 1 çıxırsınız. 17.002-yə vuran 34.000 eləyir, bir də çıxanda 33.999. Sö, 33.999. Bununla da işimiz bitdi. Ən böyük ədədlə, ən kiçik ədədin, bax, bu nə zaman istifadə olunur? Cəmində. Bunları yadda saxlayın. Fərq deyəndə, mərtəbədən 1 çıxırdıq. Hansı mərtəbə deyirsə, yəni minliklər deyirsə, 1000 çıx 1-dir. Amma cəm deyəndə, 2-yə vurub 1 çıxırıq. İnanıram ki, bu da bizə aydındır. İndi burada. Bu sual sizin üçün yenə nə qədər doğru anladığımızı öyrənmək üçün sizə ev testidir. Hal-hazırda elə videoya baxaraq bunu cavablaya bilərsiniz. Yüzlüyə qədər yuvarlaqlaşdırdıqda 7700 edən ən böyük ədədlə ən kiçik ədədin həm fərqini tapırsınız, yəni yazacaqsınız A variantının cavabı və B variantının cavabı. Həm fərqin, həm də cəmini tapırsınız. Yəni, yəqin ki, bunu yazmağa çalışırsınız, mən sürətli keçdim. 7700 edən test formada yazın, videonun aşağısında da qeyd edə bilərsiniz. Testin növbəti suala, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 2700 alınan neçə dənə ədəd var? Bunun da qısa qaydası var. 2700 alınan neçə dənə ədəd var? Durub orada imtihanda tək-tək saymağa ehtiyac yoxdur. 2701 var, 2702 var, 2703 var. Onu saysanız imtihan bitər. Bunun da qısa qaydası var. Hansı mərtəbə deyirsə, elə baba o ən böyüklə ən kiçiyin fərqi ilə demək olar ki, eyni şeydir. Hansı mərtəbə deyirsə, 1 çıxırsınız. 141, elədi 99. Yəni, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 2700 alınan neçədən ədəd var deyil bizdən? Mən də mərtəbəsinə baxıram. 100, 100 dediyinə görə 141, elədi 99. Desəkdi, 10 minliklərə qədər yuvarlaqlaşdıranda bu zaman neyəyərdim? 10 min çıx 1, elədi 9999. Desəkdi ki, onluqlara qədər yuvarlaqlaşdırdıqda filan ədədinin neçə dənəsi var? Yəni, bunu da rahat formada tapa bilərsiniz. Davam edirik. 8-ci suala baxıram. Minliklərə qədər yuvarlaqlaşdırdıqda alınan neçə ədəd var? 18.000 alınan neçə ədəd var? Bunu da siz tapırsınız. Videonun aşağısında qeyd edirsiniz. Baxaq görə başqa bir sualımız var mı? Başqa bir sual yoxdur. Sadəcə indi mən sizə qısa bir şey haqda da danışıb dərsi sonlandıracağım. Qaydaq bura. Qaydaq bu hissəyə. Yəni artıq bunu bildik. Bu bizim üçün əsas qızıl qaydalar idi. Ən böyüyü onluqlarda tapmaq üçün 4 gəlirdik. Ən kiçikdə 5 çıxırdıq. Davamında hər dəfə yanına 9 yazasınız. Bax, 4-ün yanına 9 yazdım, 49. 49-un yanına 9 yazdım, 499. Bunun yanında 9 yazdım, oldu belə. Burada isə ən kiçik rəqəm hansı da 0. Ən kiçik yaxdanında ən kiçik rəqəmi yazırsınız 5-in yanına. 50, 500, 5000 bu qaydada gelirsiniz. İndi bax, mən burada belə bir şey yazacağım. Qısa bir ifadə göstərək, bundan da sonlandıram. Bunu deyir, minliklərə qədər yuvarlaqlaşdır. Yazdım, təklik, onluq, yüzlük, minlik. Yəni, bura qədər yuvarlaqlaşdır. Aşağısından xətt çəkib sağına baxırsınız.
Söz alınan ədəd 7-dir. Dedik 5 və 5-dən böyük olanda ədəd 1 vaid artırdı. Ön hissəyindən işiniz yoxdur. Ön hissə 16 kimi qalır. 3 1 vaid artdı oldu 4. Yerdə qalanlar da olur. 0 164 min olur. Yuvarlaqlaşdırmaya aid olan bütün qızıl qaydaları bacardığım qədər bu videoda sizə deməyə çalışdım. Siz də əgər dərsimiz sizin üçün faydalıdırsa, əvvəlcədən eşitməyənlər üçün elə indi kanalımıza abunə ola bilərsiniz. Öz tanışlarınızla niqah hazırlaşan həmkarlarınızı da kanalımıza yönləndirə bilərsiniz ki, onlar da imtahana qədər bizimlə ödənişsiz formada hazırlaşa bilsinlər və yüksək nəticə əldə etsinlər. Amma tək dərslərimiz ödənişsizdirmi? Yox, təbii ki. Bütün mövzuları tam olaraq dərindən öyrənmək istəyirsinizsə, yəni bu izahların üzərinə əlavə 100, 150, 200 test işləmək istəyirsinizsə, əvvəlcələrin qəbul tipli suallarını da görmək istəyirsinizsə, eləcə də bizim ödənişli dərslərimizə də qoşula bilərsiniz. Söz verdiyimiz kimi imtahan gününə qədər sizə bacardığımız qədər bütün mövzuların ödənişsiz sistemli formada video izahlarını bu kanala yükləyəcək. Kanalda tək riyaziyyat dərsləri olmayacaq, eyni vaxtda Azərbaycan dili dərsləri, eyni vaxtda kurikulum dərsləri olacaq, bir də digər ixtisaslar üzrə də dərslərimiz olacaq. Dərslərimiz haqqında da əlavə bir məlumat almaq istəyirsinizsə onu da qeyd edim və bu günü yavaş-yavaş sonlandırım. Dərslərimiz haqqında da əlavə bir məlumat əldə etmək istəyirsinizsə burada bir əlaqə nömrəmiz var 070 611 33 03. Bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmursunuz. Sağ olun, növbəti dərs görüşənə dək.